əziz tələbələr, bizim bugünkü dərsimiz bank kreditləri haqqındadır. Bank kreditlərinə təsir edən əsas qaydalar Azərbaycan Respublikasının Mərkəzi Bankı haqqında və banklar haqqında Azərbaycan Respublikasının qanunlarına əsasən hazırlanmışdır. Bu qaydalar iki hissədən ibarət olur. Birinci əsas müddəalar, ikinci faiz hesablanmalarının dayanıqlığının müddəaları. Bu qaydalar heç bir halda, heç bir bank, kredit təşkilatları və bank müəssisələri tərəfindən dəyişdirilə bilməz. Bank kreditlərinin faiz dərəcələri əsasən iki qaydada aparılır. Birinci nominal faiz dərəcələri, ikinci isə effektiv faiz dərəcələri. Nominal faiz dərəcələri adətən bankların elan etdiyi faiz dərəcələridir. Effektiv faiz dərəcələri isə müəyyən konkret bir dövr üçün nəzərdə tutulmuşdur. Effektiv faiz dərəcəsinə baxaq. Burada ayın aylıq kreditin məbləği, en ödəniş aylarının sayı, kain isə əsas kredit məbləğidir. Belə bir məsələyə baxaq. Məsələ 1. Fermer aylıq 200 manat ödəməklə 12 ay müddətinə 2000 manat kredit götürüb. Fermerə verilən kreditin effektiv faiz dərəcəsini hesablayın. Gəlin məsələnin şərtində verilənləri yazaq. Demək, AN bərabərdir 200 manat, N bərabərdir 12 ay, KN bərabərdir 2000 manat. Demək, A effektiv bərabərdir sual. İndi isə bu verilənləri düsturda yerinə yazaq. Bərabərdir 200 vurulsun 12 bölək 2000 çıxılsın 1 vurulsun 100%. Bərabərdir 200 ilə 2000-i ixtisar eləyirik, burada qalır 10. 12-ni isə 10-a bölsək, alırıq ki, 1 tam 10-da 2. Çıxılsın 1, buraq 100%. Bərabərdir. 1 tam 10-da 2-dən 1-ni çıxırıq, alırıq 0 tam 10-da 2. Vurulsun 100%. Bu isə bərabərdir 20%. Deməli, fermerə verilən kreditin effektiv faiz dərəcəsi 20%-dir. Aylıq kredit faizlərinin miqdarını hesablamaq üçün əsasən iki üsuldan istifadə olunur. Birinci, azalan balans üsulu. A, azalan bərabərdir. K, N, vurulsun F, N, bölünsün 360, vurulsun N. Burada KN kredit qalığının məbləği, FN nominal illik faiz dərəcəsi, N isə ödəniş günündən bugünə qədər olan müddətdir. Məsələ 2. Bank 26%-lə 1 illik olmaqla 1000 AZN kredit verir. Azalan balans üsuluna əsasən ayın sonunda hesablanmış əlavə faizin miqdarını tapın. Məsələnin şərtində verilənləri yazaq. Demək, KN bərabərdir 1000 AZN, FN bərabərdir 26%, N isə demək, ayın sonu olduğu üçün biz onu 30 götürürük və A azalan bərabərdir sual. İndi isə bunları düsturda yerinə yazaq. 1000 AZN, 1000 vurulsun. Demək, uşaqlar, 26%-i gəlin 0,26 götürək. Yazırıq vurulsun 0,26, bölünsün 360, vurulsun 30. Bərabərdir. Demək, 360 ilə 30-u ixtisar eləyək, burada qalır 12. Mini isə 0,26-ya vuraq, alırıq 260, bölünsün 12. 4-ü ixtisar eləyək və burada alırıq 65, burada isə alırıq 3. Demək, 65 bölünsün 3, bu isə
təqribi bərabərdir 21,67. Bu isə bərabərdir 21,67 manat. Yəni 21 manat 67 qəpik. Anuitet ödəniş üsulu isə ən çox fiziki şəxslərin kreditləşməsi zamanı istifadə olunan ən məşhur ödəniş üsuludur. Bu ödəniş üsulu aylıq bərabər məbləğli ödəniş üsuludur. Bərabərdir. KM vurulsun FM 1 çıxılsın, 1 üstə gəlinsin. FM üstü mənfi N düsturu ilə hesablanır. Belə bir məsələyə baxaq. Bank fiziki şəxsə 26% ilə 12 aylıq olmaqla 1000 AZN kredit verir. Anuitet ödəniş üsulu ilə 1 aylıq ödənişin miqdarını hesablayın. Məsələnin şərtində verilənləri yazaq. Demək, KM bərabərdir 1000 AZN, FM bərabərdir. Uşaqlar, FM nominal faiz dərəcəsidir. Onu demək aylar üzrə paylasaq, demək olur ki, 26% idi bizdə, olur 12 vurulsun 100. N isə 12 ay. Bu verilənləri düsturda yerinə yazaq. 1000 AZN vurulsun 1 çıxılsın, 1 üstə gəlinsin. 26 bölək 12 vuraq 100. Üstü mənfi 12 bərabərdir. Sadə çevrilmələr aparaq. Demək, 1000-i 100-ə vuraq olur 100.000. Vurulsun, 26 bölünsün 12. Mənfüslü qüvvəti isə çevirdikdə 1 kəsrə bərabərdir. 1 bölünsün, 1 üstə gəlinsin. 26 bölək 12, vurulsun 100, üstü 12. Bu ifadəni isə hesablama makinəsinin köməyi ilə hesablasaq, belə bir nəticə alarıq. 95,53 manat. Yəni 95 manat 53 qəpik. Qeyd edək ki, banklar faiz dərəcələrini müəyyən edən zaman lazım olan müəyyən xidmət xərclərini və komisyon haqlarının tutulub-tutulmamasını da nəzərə almalıdırlar. Bununla da bugünkü dərsimiz sona çatdı. Sağ olun, yeni dərslərdə görüşənə qədər.